Necəsiz, özünüzü necə hiss edirsiniz formanın? Hansısa bir müsbət dəyişikliklər var səhhətinizdə? Yəni heç olmasa indi sizinlə maraqlanırlar mı? Mədəniyyət Nazirliyi olsun, hansısa bir qurum, dövlət qurumları olsun. Fadım müəllim, bu dərmanlar böyük ihtimalle bunlar çox bahadır, çünki sizin xəstəliyiniz ağırdır. Yəni bunların da pulunu yəni necə çatdırırsınız? Çünki çox bahadır bunların. Fadım müəllim, siz belə deyək, həmişə müstəqil fikirlərinizlə seçilmişsiniz, öz vətəndaş mövqeyiniz olub. Ola bilərmi ki, yəni buna görə dövlət qurumları sizə belə bir yanı mövqe ilə yanaşırlar sizə? Nə fikirləşirsiniz bu barədə ümumiyyətlə? Mən o barədə heç fikirləşməyi də istəmirəm. Çünki mən həmişə öz fikrimi demişəm. Mən buna görə də içimdə bir rahatçılığım var bu dəqiqə, hal-hazırda. Ona görə mən bu dəqiqə əgər yaşayıramsa, o içimdəki, daxilimdəki oğlan, o sakitliyə görə ya yaşayıram. Çünki mənim xəstəliyim çox ağır xəstəlikdir. Bəlkə də məni çoxdan aparmışdı. Əgər mənim içimdə bir təlatüm, bir şey əmələ gəlmiş olsaydı, indi mənim içimdə bir sakitlik var. Sakitlik də o nədən irəli gəlir ki, mən həyatım boyu öz düşüncəmi, öz bildiyimi demişəm və onun arxasında da dayanmışam. Bax, buna görə də mən bu günləri yaşayıramsa, bu içərimdə özüm-özümdən harmoniyada yaşadığım üçün. Fuad Palodov Azərbaycanın gələcəyini necə görür? İctimai-siyasi hadisələr deyək, iqtisadi vəziyyəti deyək. Yəqin ki, çünki siz mütləq bunları analiz etmişsiniz, bunları fikirləşmişsiniz. Necə görürsünüz Azərbaycanın gələcəyini? İndi Fuad müəllim, necə sənət dostlarınız gəlir sizə dəyir? Yəni Yox, gəlməyə mənə heç kəsə icazə vermirəm. Aha. Gəlmək istəyən çoxdur. Heç kəsə icazə vermirəm. Heç kəslə də görüşmürəm. Çünki belə vəziyyətdə mənə görməklərini ümumiyyətlə heç kimin görməyini istəmirəm. Sağ olun Fuad müəllim. Çox sağ olun. Sağ olun. Təşəkkür edirəm.